du sagst mir da auf. Am Füß hast du... Ay falçı kardeş, başına dönüm. Məni bu qadabaları asım göndərir sənin yanına. Deyir, səndən gücüsü yoxdur. Niyə anmır bu? Niyə anmır bu? Ona görə ki, sənin çırağını söndürürlər. Məni qutar bu bəladan. Qorxma, səni qutaracam bu bəladan. Bu Prado səninkidir. Hə, ay falçı. Sənin üstündə mənim balam. Ağır bir yük var. Nə var? Hə, ağır bir yükdür. Onu sat. Satmayı tulla. Maşın bazarına falan. Yox, yox. Yox, maşındır ağır yük. Qapıdan çıxan kimi ver. Eşdi. Elə evlərsə müştəri gəlsin. Narahat olma mənlik. Narahat olmaya yazacağım. Qoy başıma. Qoy başıma. Yaz oradan bir yaxşı, yaxşı. Bu da benim üçün. Bak oğlu oradasınız mı? Çıxan kimi burada qarşılayıq. Narahat olma. Gəlir bəri bak. Bu Pradonu qamarlayın. Lan kulizer gəlir. Hə, hə. Bunu tez bazar götürün. Gelin yanına. Tamam.